Bu aksesuarlar 4 gün öncə intihar etmiş 15 yaşlı Elina Hacıyevaya aiddir. Onunla eyni sinifdə oxuyan xalası qızı deyir ki, rəfiqəsindən geriyə yalnız əşyalar qalıb. Bir də intihar etməmişdən öncə yazdığı bu sözlər. Mən öləndə mənim qəbrimə gəlməyin, mənə deməyin ki, məni sevirsiniz, çox istəyirsiniz məni görmək, gərək belə olmazdı. Məni istəyirsiniz qucaqlamaq, öpmək, bunları deməyin, çünki bu sözlər mənə lazım idi, mən sağ olanda. Sonra da yazdı ki, bezmişəm bu həyatdan, heç kim qulaq asmır, hamısı da pisliyə eləyir. Sonra yazır, niyə, neynəmişəm? Elina Hacıyeva aprelin 4-də oxuduğu 162 sayılı məktəbin 3-cü mərtəbəsindən özünü atıb. Hadisədən 2 gün sonra xəstəxanada vəfat edib. Anası Sevil Hüseynova deyir ki, 3 il əvvəl qızı bu məktəbə gəlib. Gələn gündən də yad münasibət görüb. Hər dəfə problem olanda direktora, müəllimə desə də onlar qulaq ardına vurublar. Ana bildirir ki, qızı ölmək istəmirdi. Daha özünü atmaq da fikir yox idi. Kamerada da mən baxdım, uşaq çıxdı Pirmenada, imna Pirmenada çıxdı. Kalidorda gedirdi, getdi, dayandı pəncərənin yanında, baxırdı. Qırağına baxdı ki, uşaqlar çox gələndə əyildi, naskisini düzəltdi. Uşaqlar yaxınlaşanda çıxdı pəncərəyə atdı özünü. Bəlkə onun fikri vardı ki, kimsə tutsun onu. Ki, niman eləsin özünə ki, da heç kim, napımır, onu kənarda qoymasın da, elə bir tək, şəbəz, drujilis nefsi. Xalası qızı məktəbdə Elina'ya olan münasibətdən danışır. 8-ci sinif şagirdi deyir ki, Elina bir dəfə də intihara cəhd etmişdi. Bir dənə oğlan 11-ci sinifdən əlindən onun arxasına vurmuşdu. Hamı da görüb başladı gülməyə, dedi, oy, quş, nə bilim, nə, başladılar onu pozmağa, ləkə eləmək. Mənə danışdı, mən də getdim oğlan yanına. Amma mən getdim onun oğlan yanına aşağı. O da biz necə yıxıldı yerə, başladı döyməyə özünü, saçını yolmağa. Əlində saçlar belə şeylə çox olmuşdu əlində. Başladı özünü döyməyə. Qızlar da asektorlar, kömək eləmirlər, bilmək də istəmirlər ki, bu qız nə oldu? Nə oldu sənin? Gülürlər. Onlar gülürlər. Mən də görürəm nə olub ay qız. Kömək elə də qaldır xaça bir dənə nə olub? Bir baxdı, mən də qalxdım, baxıram ki, mənə deyirlər ki, Diana, Elina 3-cü etajdadır, ayağı da sallanıb, özünü atmaq istəyir 1-ci dəfə. Mən 1-ci etajdan qaça-qaça, mən bilirsin necə gəldim, uca özünü bilirsin necə, o belə çevirib özünü belə, əlləri də belə yanmışdı. Mən prosto yaxşı oldu ki, mən onu tutdum 1-ci dəfə. Mən də bir dənə vurdum, dedim, neynirsən, ay qız? Dedim, mən uca yaşamaq istəmirəm bu əl söhbəti sonra. Yəni ki, oğlan onu vurdu, o da uca, bilsin necə, hamısı gülür, o da bilmir də neynəsin. Nənəsi Solmaz Əskərova deyir, bir neçə dəfə məktəbə gedib, amma nəvəsi hər dəfə daha pis rəftar görürdü. Bir şey olanda küsürdü, qapanırdı, özünə gedirdi. Biz demişik direktora da, sinif rəhbərə də demişik, bizim sözümüzü qulaq asmadılar. Ona görə xahiş edirəm, bunları cəzalandırsınlar. Necə lazımdır? Direktor da işdən qovacaqlar, gedəcək başqa məktəbə, orada da kiminsə uşağını bədbaxt eləyəcək. Məktəb direktoru Sevinc Abbasova isə mətbuata açıqlamasında ailəni günahlandırır. Bilirsən necə yazın? Yazın ki, pozğun ailənin uşağıdır, uğursuz ailənin uşağıdır. Valideyn ikinci dəfə ərə gedib, balaca uşaqları var, bununla maraqlanmır. Təhsil Nazirliyinin sözcüsü Cəsarət Valiyev da Meydan TV-yə açıqlamasında bildirib ki, hadisənin detalları ilə bağlı məktəbdə istintaq qrupu işləyir. Nazirliyin mətbuata verdiyi məlumatda deyilir ki, direktor Sevinc Abbasova araşdırma müddətində işdən kənarlaşdırılıb. Sevil Hüseynova qızının ölümündə həkim səhlənkarlığının da olduğunu deyir. Uşaq qaydanda eşitdim, həkim deyir ki, uşaq ölüb. Bu uşaq dünən gecə, elə bir, o gün, dünən yox, sıray gün gecə ölüb uşaq. Bizə də dünən deyiblər ki, uşaq kritik kimsəsində, yəni. Amma axşam keçinib, aparatı da taxıblar, aşağıdan çıxardıblar. Amma aparat uşağın üstündədir, görsədir ki, ürəyi döyünür. Döyünür. Gəldi həkimi, həkim dedi ki, gedin o vursa həkimə, ondan soruşun.
Vüqar həkim idi, İlqar həkim idi. Hə. Onun yanına biz getdik, o da bizi oradan APED göndərdi, elə bir oynatdılar. Biri ora göndərdi, o birisi də abratdan bura göndərdi. Onun da adı Fazil həkim idi, Fazil idi, deyəsən Fazil həkim idi. Onun yanına göndərdi abratını. Biz abratını gələndə o görürük ki, yoxdur, qaçdı. Götürdü, tabliçkasını çıxartdı, qapının yanından qaçdı. Mən xahiş edirəm, bu iki nəfəri necə lazımdır cəzalandırsınlar? Uşaq rəhmətə gedəndən sonra bir həkim atdı, obursunun üstünə, obursa həkim atdı, obursunun üstünə. Axırda da ikisi də qaçdı. Mindilər maşına, qaçdılar. Onu görmüşük. İttihamlarla bağlı Səhiyyə Nazirliyi ilə əlaqə saxladıq. Mətbuat xidmətinin əməkdaşı Səfayə Əhmədova Meydan TV bildirdi ki, qız Semaşqa xəstəxanasına gətiriləndə vəziyyəti ağır olub. Həkimlər əllərindən gələni ediblər. Ailənin isə tək istəyi Elinanı intihar etnə çatıranların cəzasız qalmamasıdır. Şimdi burası heç nə istəmirəm. İstəyirəm onun yanında oğlumu qaytarım onu. Amma onu heç nə qaytara bilmərik.